Sürətli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mövzu gükürt dioksit ve sulfit turşusudur. Niye bu iki mövzunu birlikte nəzərdən keçiririk? Çünkü gükürt dioksit aslında da sulfit turşusunun anhidrididir. Yeri gelmişken bundan sonraki video çarxımızın da adı gükürt dioksit ve sulfat turşusudur. Adları bu cür seçdik ki siz karıştırmayasınız. Gükürt dioksit sulfit turşusunun anhidrididir. Sulfit axırı tıdır yeri gelmişken, kükürt trioksid isə sulfat turşusunun anhidrididir. Qısası, mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk öncə gəlin molekul quruluşu ilə tanış olaq. Kükürt dioksidin molekulunda oksigen atomları arasındakı bucaq 119 dərəcə, kükürt oksigen arasındakı rabitanın uzunluğu 143,1 pikometrdir. Burada ise biz SO2 molekulundaki hibridleşmeni görürük. Bucağın kıymetinden de məlum olduğu kimi SO2 molekulundaki hibridleşme SP2 hibridleşmedir. Burada kükürt atomu 1S, 2P orbitalı iştirak etmiştir. İştirak eden P orbitallarından biri yeri gelmişken elektronlar tarafından tam tutulmuştur. Bunu da qeyd edirik. Burada gördüyünüz həmin orbital budur. Və molekulun polyarlaşmasına gələndə isə SO2 bir polyar molekuldur. Çünki molekulun aşağı hissəsində oksigenlər, yuxarı hissəsində isə kükürt yerləşir. Və burada molekulun aşağı hissəsi oksigenlər səbəbindən müsbət yük əldə edir, mənfi yük əldə edir. Çünki oksigenin elektromənfiliyi daha yüksəkdir. Yuxarıdakı kükürt olan tərəf isə müsbət qalır. Və buna görə də ümumiyyətlə molekul dipol momentinə sahib olur və polyar olur. Burada isə SO2 molekulu haqqında bəzi qeyd olunmalı olan vacib məqamlar var. SO2-nin hibridləşməsi zamanı 2 ədəd 3P orbitalı və 1 ədəd 3S orbitalı iştirak edir. Buradakı hibrid orbitallardan ikisi cütləşməmiş elektron, biri isə cütləşmiş, yəni məhz bundan danışır, bu hissədən cütləşmiş elektrona sahibdir. Yəni bu oksigenlərə tərəf yönələnlər cütləşməmiş, bu ikisi yuxarıdakı isə cütləşmiş elektrona sahibdir. Burada isə deyir ki, kükürdün 3D və 3P orbitalları formasını dəyişmədiyi üçün pi orbitalların əmələ gəlməsində iştirak edir. Yəni hibridləşmədə iştirak etmədiyi üçün onlar da sabit qalırlar və həmin o pi rabitələrin, yəni bilirsiniz, 2 qat rabitə olanda biri sigma, biri pi-dir. Biz bunu rabitə bəhsində keçmişik və onlar da həmin o pi rabitələrin əmələ gəlməsində iştirak edirlər. Bu da bilməli olduğunuz vacib məqamlarıydı. İndi isə gəlin təbiətdə tapılmasından danışaq. Əslində, kükürt qazlarının və həmçinin azot qazlarının təbiətdə tapılması eyni bir mövzudur. Bunların əsas mənbələri, sənaye müəssisələri, vulkanlar, və ya yeraltı sular, bu şəkildə bütün yeraltı su mənbələri ona ayırt edilir və həmçinin insan fəaliyyəti olan nəqliyyat bu qazların əsas əmələ gətirici mənbələridir. Bu da təbii ki, turşu yağışlarına səbəb olur bir çox ekoloji fəlakətlərə və bunlar haqqında da biz yetərincə məlumat veririk. İndi isə alınmasından danışaq. Laboratoriyada alınmış sularına fikir verin. Natrium sulfit, yəni sulfit turşusunun duzu, qatı turşu ilə təsir edildiyi zaman, məsələn sulfat turşusu ilə, natrium sulfat SO2 və su əmələ gətirməklə parçalanır. Burada SO2 və su əmələ gətirməklə parçalanır, niyə deyirəm? Çünki SO2 və su əslində H2SO3-dür, yəni sulfit turşusudur. Sadəcə sulfat turşusu davamsız olduğu üçün onu SO2 və su şəklində yazmaq mümkündür. Sonra kükürdə qatı sulfat turşusu ilə təsir edildiyi zaman da SO2 və su əmələ gəlir. Burada isə misə qatı nitrat turşusu, qatı sulfat turşusu təsir edirlər və buradan da yenə mis sulfat SO2 və su əmələ gəlir. Hidrogen sulfidin tam yanma reaksiyası haqqında danışmışdıq. Buradan da SO2 qazı əmələ gəlir. Piritin yanması zamanı dəmir oksidi və SO2 əmələ gəlir. Yeri gəlmişkən bu proses həm metallurgiya müəssislərinin, həm də ki sulfat turşusu müəssislərinin tələbatını ödəyir. Niyə? Çünki buradan əmələ gələn dəmir oksidi metallurgiyanın xammalıdır. SO2 isə sulfat turşusu istehsalının xammalıdır. Bunun haqqında da biz danışacaq. Digər başqa bir metal
mis, yine de sulfidi yandırılır ve burada yine metalurji için mis oksidi əmələ gəlir ve SO2 gazı sulfat turşusu istehsalı için əmələ gəlir. Eyni şekilde de sink için həmin prosesler doğrudur. İndi isə fiziki xassələrindən danışaq. Əvvəla bu balonları buraya yerləşdirirəm. Çünki bilirsiniz ki, SO2 qazdır. Bundan sonraki SO3 ilə onu qarışdırmayın. Bundan sonraki videoda SO3-dən danışacaq. SO2 qazdır, bunu bilirik. Burada formula SO2-dir. Molyar kütləsi 64-dür. Elmi adı sulfur dioksid dediyimiz, yəni kükürt dioksid dediyimiz həmin o addır. Qaynama temperaturu mənfi 10 dərəcə. Ərimə temperaturu mənfi 72 dərəcədir. Həll olması suda həll olur. Və kimyəvi xassələrinə gəldiyimiz zaman isə SO2-nin su ilə reaksiyası sulfid turşusu əmələ gətirir. Bunu qeyd etmişdik az öncə. Turşu oksidi olduğu üçün, çünki su ilə reaksiyaya girib turşu əmələ gətirirsə, aydın məsələ ki, bu turşu oksiddir. Əgər yaddan çıxan nəsə varsa, turşular və oksidlər bölmələrini, yəni həmin videoları ziyarət edə bilərsiniz. Burada gördüyünüz kimi əsas oksidlərlə reaksiyaya girəcək və duz əmələ gətirəcək. Əsaslarla reaksiyaya girəcək və duz əmələ gətirəcək. Burada mol miqdarına asılı olaraq həm hidroduzlar, həm də ki normal duzlar əmələ gələ bilir. Bu da yenə duzlar bəhsindədir. Həmin video çox yaddan çıxıbsa izləyin. Bundan sonra burada SO2-nin oksigenlə reaksiyasını görürsünüz. SO3 əmələ gəlir. Bu reaksiya katalizator iştirakında gedir. SO2-nin xlorla reaksiyası SO2 xlor 2 əmələ gəlir. Sulfur xlorid adlı birləşməmiz. Nitrat turşusunun SO2 ilə reaksiyası nəticəsində sulfat turşusu və NO2 əmələ gəlir. Kalium permanganat məhlulunu SO2 zəngsizləşdirir. Bunun haqqında bir video çaxımız da var. Həm video çaxı izləyin. SO2 suyun iştirakında kalium permanganat məhluluna təsir etdiyi zaman kalium permanganat məhlulu rəngsizləşir bu reaksiya üzrə. Və H2S SO2 ilə reaksiyaya girir, kükürt və su əmələ gətirir. CO SO2 ilə reaksiyaya girir, CO2 və kükürt əmələ gətirir. Natrium hidroksid kükürtlə reaksiyaya girdiyi zaman kükürtün həm oksidləşməsi, həm də reduksiyası baş verir. Bunun haqqında biz birinci videoda danışmışdıq. Və burada gördüyünüz kimi natrium sulfid və natrium sulfid əmələ gələ bilir. SO2-nin yod və su ilə reaksiyasından hidrogen yodid və H2SO4 əmələ gəlir. Bu da yenə yodun məhlulunu rəngsizləşdirməsinə bir misaldır. Burada isə biz yuxarıdakı reaksiyanı təkrar vermişik. Eyni reaksiyadır. Burada biz hidrogen sulfidin disosiasiya etdiyini göstərmişik. İonlarına ayrılır. İki mərhələdə bilirsiniz. İki hidrogen olduğu üçün iki mərhələdə disosiasiya edir. Unudulan bir şey varsa yenə disosiasiya haqqında videomuzu qaydı izləyə bilərsiniz. Və burada biz gördüyünüz kimi natrium sulfid və natrium hidrosulfidin necə alındığını göstərmişik. Əgər natrium hidroksidin əmsalı 2-dirsə, natrium sulfid əmələ gəlir. T və natrium hidroksidin əmsalı 1-dirsə, bu zaman natrium hidrosulfid əmələ gəlir. Qeyd edək ki, H2SO3 oksidləşdiyi zaman H2SO4-ə çevrilir və H2SO3 reduksiya oluna bilir, məsələn, elə hidrogen sulfidin özü ilə. Bu zaman da kükürt və su əmələ gəlir. Tətbiqindən danışaq. Hidrogen SO2 qazının bir çox tətbiq sahələri var. Burada bunların hamısını görə bilərsiniz. Bəzilərini qeyd edək. Həll edici kimi istifadə olunur. Ağardıcı kimi istifadə olunur. Bakteriyosid və fungisid kimi istifadə olunur. Kimya sənayesində istifadə olunur, şəkər istehsalında istifadə olunur. Və burada bir çoxlarını da siz özünüz görə bilirsiniz. Məsələn, neft emalı zamanı istifadə olunur və s. İndi isə təyinindən danışaq. Hidrogen, mən niyə buna həmişə hidrogen sulfid deyirəm, o da mənim problemimdir. SO2 iki əsas üsul ilə təyin olunur. Bir, yod məhlulunu rəngsizləşdirə bildiyi üçün, ikincisi kalium permanganat məhlulunu rəngsizləşdirə bildiyi üçün. Bunlara əsasən SO2-ni çox rahatlıqla təyin eləmək mümkündür. Bu video çarxı da burada bitirdik. Quiz-i unutmayın. Nəticəniz 80%-dən aşağıdırsa qayıdıb video çarxı bir də izləyin. Və növbəti video çarxlarda görüşənə qədər diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.